Bismillahirrahmanirrahim. Keçən dərslərimizdə, yəni hələ bu fasilə olmamışdan əvvəl danışmışdıq bir axırıncı dərsdə vilayət haqqında danışarkən belə bir misal dedi ki, ümumiyyətlə tarixi bir bədii əsər kimi, bir serial kimi, bir film kimi dəyərləndirsək daha yaxşı olar. Real hadisələr əsasında olan, bir həqiqətə söykənən bir əsər kimi görsək yaxşı olar və adətən biz filmlərdə, seriallarda, bədii əsərlərdə görürük ki, əvvəl bir düyüm var, bir müəmma var, onun açılmasını gözləyirik, hansı şəkildə o müəmma açılacaq. Hadisəni, əsəri maraqlı edən odur ki, o əsas mövzu nədən ibarətdir və necə açılacaq? İslam tarixinə, Peyğəmbərimizin dastanına bir roman kimi, film kimi baxmağınızı istəyirəm bu dərslərdə. Ümumiyyətlə, Peyğəmbərin ümumiyyətlə həyat dastanını biz öz yanlış yanaşmamızla cazibəsiz edirik, maraqsız edirik, hadisəyə səhv yanaşırıq deyə hadisə sönük olur, bu dastan bizim üçün sönük olur və mən deyərdim ki, tarixin ən cazibəli dastanı həqiqətən cazibə nöqteyi nəzərdən ən maraqlı dastanı Peyğəmbərimizin dastanıdır və onun bəzəyə düzəyə də ehtiyacı yoxdur, nəsə əlavə eləməyə ehtiyacı yoxdur, Yəni, çox cazibəli, maraqlı, dolğun bir dastandır, bir hadisədir. Tarix mövzusunda yazılan kitabların çoxu şəxsən məni qane eləmir, İslam tarixindən danışıram. Çünki mən düşünürəm ki, Peyğəmbərin tarixi ənənəvi şəkildə yazılmamalıdır. Biraz fərqli yanaşılmalıdır. Onun barəsində yazılan kitablar mənə biraz soyuq gəlir, biraz belə hərarətsiz gəlir, maraqsız gəlir. Əsas məsələlərdən, problemlərdən biri də budur ki, hadisələr arasında əlaqəni aça bilmirlər. Hadisələri bir-biri ilə əlaqələndirə bilmirlər. Təhlili tarix dolanda hadisələri bir-birindən ayrı şəkildə təhlil edirlər. Bir vahid xətt üzrə təhlil etmirlər. Amma İslam tarixi Quranın metodologiyasına yanaşsaq, bir vahid xətt üzrə hərəkət eləməlidir və belə də hərəkət eləyir. Bir xətt üzrə cərəyan eləyir. Bizim baxış bucağımız düz olsa, tarixin ən cazibəli dastanı Peyğəmbərimizin dastanıdır. Bir hadisəni fərqli şəkillərdə qələm almaq olar. Eyni hadisəni biri qələmə alar, çox sönüyorlar, biri isə daha cazibəli, dolğun qələmə ala bilər. Yəni, hadisələrin özünü çatdırmaq önəmli deyil, pərdə arxasını. Ancaq tarixdən götürüb böyük hadisələri qoyurlar, onları təhlil edirlər, bu yanlışdır. Elə bir xətt tapmalıyıq ki, kiçik və böyük hadisələrin hamısı təsbihin sapı kimi bir-birinə düzülsün və o sapı tapmaq lazımdır. Tarixdə çox önəmli məsələdir ki, tarix üçün ümumiyyətlə hər bir hadisə önəmlidir, Peyğəmbərin tarixi, övliyaların tarixi. Orada ancaq tarixi nöqteyi nəzərdən önəmli hadisələr yox, o bir süreç xəttini tapanda, o xətt üzrə hərəkət eləyəndə hər bir hadisədə bir hikmət tapmaq olur. Bu tarixə fərqli yanaşmadır. Bizim dərsimizin də bəlkə də biraz özünə məxsusluğu bundan ibarətdir. Əsas hədəfi nədir İslam Peyğəmbərinin dastanının, müəmması nədir, bu müəmmalar necə həll olunur, bu pərdə arxası nədən ibarətdir, onu aşkarlamaq lazımdır. Biz başlamayaq, davam edək Peyğəmbərin həyat dastanına baxmağa. Allah Peyğəmbər seçir, deyirsən, mənim sonuncu Peyğəmbərimsən və sən tarixin gedişatını dəyişmək gücündə olan bir şəxsiyyətsən. Allah birdən-birə buraxır Peyğəmbəri hadisələrin tufanına. Buyurur ki, mən sənə kömək eləyəcəm, amma Allahın köməyi şəffaf şəkildə baş tutmayacaq. Bax, burada bilirsiniz, zehniyyətimizi dəyişməliyik Peyğəmbər barədə. Peyğəmbər möcüzə yolu ilə, ancaq qeyb vasitəsi ilə insanları idarə edən bir şəxsiyyət deyil.
Peyğəmbərə Allahın yardımı da məhduddur. Bizim təsəvvür elədiyimiz qədər deyil. 23 il ərzində Peyğəmbərin cəmi fürsəti var ki, bütün bəşəriyyətin müqəddəratını dəyişəcək bir təlim yaratsın, icra eləsin və xilqətin bütün ana mövzuları o 23 ilə yerləşməlidir. Xilqətin, yəni fəlsəfi mövzular, insan mövzusu, insanla bağlı bütün mövzular demək olar ki, bu 23 ilə sığışmalıdır. Bu 23 ildə əksini tapmalıdır. Bu müddətdə Peyğəmbər bütün əsas ana mövzuları, insanlığın düyünlərinin hamısını açmalıdır. Cəmi 23 il fürsəti var Peyğəmbərin. Sən filan cəmiyyətdə yaşayacaqsan, filan problemləri var, yad uzdadır cəmiyyətin problemlərini sadaladıq, filan imtiyazları var, üstünlükləri var. Görək bu burulğandan necə çıxırsan, bir maraqlı oyun kimi baxaq tarixə. Ki, Peyğəmbər Allah buraxır bu hadisələrin axarına, ya Allah dastan başlayır və çox maraqlı hadisələrlə zəngindir. Çox maraqlı filmlər çəkmək olardı indiyə qədər Peyğəmbərin həyatı ilə bağlı. Cəmi 2 film var indi, amma yenə də bir səs-səda sala bilib, xüsusilə sonuncu filmin də özünə məxsus. Amma mən düşünürəm ki, daha fərqli şəkildə bu hadisələri işıqlandırmaq olar bədii bir əsər qəlibində, bədii əsər üslubunda. 23 il Peyğəmbərimizin fürsəti var və hər atdığı addımı hesab-kitab əsasında addım atmalıdır və bu müddətdə bir daha deyirəm, atdığı addımlarla böyük bir irs qoyub getməlidir. Bütün ana mövzulara işıq tutmalıdır. Yaradılış hədəfi mövzusuna, o hədəfə çatma vasitələrinin hər birinə. Bütün müəmmaları açmalıdır Peyğəmbər bu 23 il ərzində. Əgər onun addımlarında zərrə qədər oyan-buyan olsaydı, zərrə qədər xəta, səhv olsaydı, xilqət əbəs olurdu. Yaradılış əbəs olurdu. Çünki bütün peyğəmbərlər onun işinə müqəddimə hazırlayıblar. Bu son nöqtədir. Yəni, bütün peyğəmbərlərin işi buna müqəddimə hazırlamaqdır və peyğəmbərlərimizin, ondan öncəki peyğəmbərlərin gördüyü işlərin hamısını elə bil ki, bir sərmayə olaraq ona veriblər. Ondan maksimum yararlanmalıdır Peyğəmbər. O bütün mənəvi irs var, bəşəriyyət üçün Peyğəmbərlərin irsi. O irsi praktiki hala gətirməlidir. Yəni, keçmişdəkilərin əməlini zayi etməməlidir və onu böyük bir potensiala çevirməlidir, bir qüdrətə çevirməlidir Peyğəmbər. Görün, nə böyük məsuliyyətdir Peyğəmbərimizin məsuliyyəti. Bu dastanın qəhrəmanı Peyğəmbərimizdir və bir anlıq özünüzü onun yerinə qoyun, hərçənd ki, heç ondan müqayisə olunmaz. Amma mövzunu yaxından duymaq üçün özünüzü onun yerinə qoyun, görün ki, o məhdud zamanda və az imkanlarla nə böyülükdə bir iş görməlidir, hansı yükün altındadır Peyğəmbər. 40 yaşda risalət başlayır, 40 yaşa qədər o yaşamalıdır, müşahidə eləməlidir, təcrübədən keçirməlidir. Bizim Peyğəmbər haqqında ən böyük yanlışımız budur ki, onun hər şeyini qeybinə əlaqələndiririk. Biz elə bilirik ki, onu tam şəkildə Allah idarə eləyir və ona vəh nazil eləyir, o da ona uyğun hərəkət eləyir. Tamamilə yanlış yanaşmadır. Peyğəmbər mələk deyil. Peyğəmbər mələk deyil və bunu biz yadda saxlamalıyıq. Peyğəmbər möcüzə ilə işini inkişaf elətdirmir. Bu, elə bir əzəmətli dastandır ki, onun mövzusu sadə mövzu deyil. Zaman məhdud, imkanlar da məhdud. Peyğəmbərin hünəri onda özə çıxır ki, biz bu baxışla Peyğəmbərə baxaq. Biz Peyğəmbəri, hər şey Allah elirdisə, o da onu icra edirdisə, Peyğəmbərin hünəri nədən ibarətdir? Ümumiyyətlə, Peyğəmbərin dəyəri nədən ibarət olur? İslam tarixinə xahiş edirəm, bu şəkildə baxın. Peyğəmbəri real tarixi şəxsiyyət olaraq dəyərləndirin. Onda görəcəksiniz ki, bu ən cazibəli dastandır. Hər şey onun atdığı addımlardan asılıdır. Allah da sanki imkan verib, kənardan ona düzdür dəstək verir bəzi həssas məqamlarda. Amma belə öz axarına buraxıb, inandırım sizin nə Yusifin dastanı, nə İbrahimin dastanı, nə Həzrət Musanın, nə Həzrət İsanın dastanı bu qədər cazibəli deyil, bu qədər maraqlı ola bilməsi heç kəs üçün. Ən əzəmətli dastandır. Bunun hər saniyəsi dərsdir, hər anı bir ibrətdir həqiqətən də. Çünki o öz şəxsiyyətinin əzəmətinə uyğun şəkildə iş görür, öz hədəflərinə uyğun şəkildə iş görür. Və bu hadisənin mənfi və müsbət qəhrəmanları var.
bu risalət çox əzəmətli risalətdir və yüzlərlə işi bu qısa müddətdə görməlidir. Bu dastanın janrı nədir? Məsələn, janrlar var da, dedektiv janrı var, sevgi var, məhəbbət, müxtəlif janrlar var, belə deyək. Hərçənd ki, burada da, məsələn, dedektiv deyəndə cinayət də var. Doğulan kimi onu suiqəst hazırlayırlar, hələ dünyaya gələn kimi. Artıq o ölümlə təhdid olunur. Yəni, bu nə dastanıdır? Mənəviyyat dastanıdırmı, irfan dastanıdırmı? Tarix nöqteyi nəzərdən baxsaq, Peyğəmbərin dastanı siyasət dastanıdır. Peyğəmbərin həyatının janrı siyasətdir. Peyğəmbər ictimai-siyasi xadim olaraq dəyərləndirilməlidir. Peyğəmbər bir tarixi şəxsiyyət olaraq ilk növbədə siyasi şəxsiyyətdir. Düzdür, bunun siyasəti hara bağlanır? Nə üçündür? Başqa mövzulardır. Aydın məsələdir ki, siyasət xatirinə siyasət eləmir. Siyasəti dəyərlər üçündür. Aydın məsələdir. Amma ilk növbədə tarixə müraciət eləyən kimi Peyğəmbərin şəxsiyyətinin hansı yönü qabarır? Peyğəmbər tarix şəxsiyyətdir. Bu baxımdan Peyğəmbər siyasətçidir. Görkəmli ictimai siyasi xadimdir. Peyğəmbər bir cəmiyyətin içində bir düzən yaradır, bir nizam yaradır və bu nizam vasitəsilə bu cəmiyyəti bir qüdrət halına gətirib çatdırır ki, dünyadan köçəndə arxayın olsun ki, Allaha təqdim eləsin, desin ki, burada yaratdığım qüdrət, bu potensial, yəni zəmanət verirəm ki, axıra qədər davam edəcək və bütün ona qarşı təpkilərə, mübarizələrə baxmayaraq bir gün dünyanı tutacaq. Bunu Peyğəmbər əsasını qoyur, bunu yaddan çıxartmayın. Bunun əsasını Peyğəmbər qoyur, təməlini Peyğəmbər yaradır. Tarixin sonuna hesablanmış addımlar atır. Peyğəmbərin hər bir addımını sona, tarixin sonu ilə əlaqələndirsən, görərsən ki, nə qədər uzaq görən addımlar atır. Biz ancaq Peyğəmbəri göylə əlaqələndiririk. Mən demirəm, Peyğəmbər göydən gəlməyib. Bəli, Peyğəmbər göydən gəlmiş şəxsiyyətdir, amma yerə inmiş şəxsiyyətdir. Peyğəmbər yerə gəlib, yerin qanunları ilə hərəkət edib, göyün qanunları ilə yox. Peyğəmbər gəlib, praktiki dünyanın qayda qanunları ilə düşünüb, hesab kitab əsasında hərəkət edib. Yoxsa Peyğəmbərin nümunə olmasının mənası nədir? Ləqəd kənə ləkum fi rəsulillah usvətun həsənə. Allahın elçisi sizə nümunədir. Biz deyərdik ki, ya Rəsulallah, siz, Allah oradan sizə deyib, siz deyiləmişsiniz, biz hara, siz hara. Yox, Peyğəmbər düşünür, daşınır, praktik elə addımlar atır ki, sən mən də onun izi ilə gedək, heç bir vəhsiz, möcüzəsiz həmin yolu gedə bilək. Peyğəmbər pragmatik düşünən hadisələri təhlil edib, ona uyğun, ən optimal yolları tapıb, ona uyğun hərəkət edən bir tarixi şəxsiyyətdir, bir ictimai siyasi xadimdir. Peyğəmbəri çox göyə aparmayaq. Məqam baxımından göydədir, göydən də göydədir. Amma onun praktiki fəaliyyəti, onun elə əzəməti bundadır ki, göydən enib gəlir, deyir, ənə bəşərun mislukum, mən sizin kimi bir insana. O, maddiyyat libasına bürünür, insan halına düşəndə artıq insanlığın qanunlarına uyğun rəftar eləyir. Onun hər addım başı qeyb əli onu hidayət eləmir. Onun məqamı çox uzadır, amma attığı addımlar dünyanın qayda qanunlarından çıxış eləyərək atılır və ona uyğundur. O düşünür, plan çəkir, addımlar atır, bəzi işi dərhal nəticə verir, bəziləri nəticə vermir. Bəzi işi tutmur, bəzi işi alınır. Göylə uçan bir adam deyil ki, onu hazır veriblər ki, planı ki, sən belə hərəkət elə, o da sözsüz, nəuzubillah, robot kimi onu icra eləyib. Qətiyyən belə deyil. Peyğəmbərin özünün şəxsiyyətinin rolu var tarixdə. Öz aparıcı roldu bu. Çox önəmli bir roldu və buna belə yanaşmalıyıq. Tarixə belə baxaq. Peyğəmbər fövqəladə istedadlı bir şəxsiyyətdir peyğəmbərliyindən əlavə. Bir rəhbərdir. Ən çətin şəraitdə, ən böyük uğurlara imza atmış bir şəxsiyyətdir, bir ictimai-siyasi xadimdir. Əlbəttə, Peyğəmbərin siyasəti Allaha doğru aparmaqdır. Amma yadınızda da dedim, insan elə bir varlıqdır ki, onun mənəvi təzkiyəsi namazla, orucla olmur. İnsan nə qədər əzəmətlidirsə, bir o qədər onu təmizləmək üçün bir ictimai sistem fəaliyyətdə olmalıdır həmişə, başa düşürsünüz. Ruh o qədər böyüdür ki, insan o qədər əzəmətlidir ki, hər adam fərdi tək-təklikdə bu yolu gedə bilməz. Bir ictimai-siyasi düzən olmalıdır ki, o düzənin missiyası insanı islah etməkdir. Yəni, insanın islahı ilə o düzən arasında mütənasiblik var. Peyğəmbər düzən vasitəsilə insanı islah eləməyə başlayır. Peyğəmbərin işi budur və Mədinə dövrünə gəlib çatmışıq. O,
siyasi rəhbərdir bu cəmiyyətdə. Necə idarə etməlidir, necə inkişaf etdirməlidir bu cəmiyyət. Ən müxtəlif xasiyyətli, müxtəlif dünya görüşlü insanları bir hədəfə necə birləşdirməlidir? Necə motivasiya yaratmalıdır ki, hamı bir nöqtəyə vura bilsin? Çünki onun işi sadəcə hökmranlıq etmək deyil. O bir vahid orqanizm yaradır, bir ali hədəfə bağlayır. Onun siyasi sisteminin də məqsədi, mahiyyəti bundan ibarətdir. Allah onu hidayət eləyir. Şübhəsiz Allah onu hidayət edir. Amma hər məsələdə mi edir? Xeyr, onun rolu ona ilham olunanlardan, vəhy edilənlərdən qat-qat çoxdur. Qat-qat çoxdur. O, hadisənin qəhrəmanıdır. Xahiş edirəm ki, onun şəxsiyyətini qabardın tarixi oxuyarkən. Onu bir vasitəsi olaraq ortada görməyin. O bir dahi şəxsiyyətli insandır. Onun ixtiyarına çox şey verilib. Və çox yerlərdə Allah qeybdən yardım eləyə bilər, eləmir. Onu buraxır ki, get qərar ver, ağıllı, ağlınla düzgün yolları tap və fəaliyyət göstər. Bu, Peyğəmbərə böyük xəyanətdir ki, biz onu ortadan çıxardaq deyə Allah onu, belə deyə də Allahın qeyb yardımı ilə ona verilən konkret proqram üzrə hərəkət edirdi. Tamamilə yanlış yanaşmadı, kökündən yanlış yanaşmadı. Və Mədinə dövrünə gəldi, çatdıq. 72 nəfər gəlir oyla əhd peyman bağlayır. Deyirlər, Mədinə sizin ixtiyarınızdadır. Gedir ora 72 nəfər hamı demək deyil. O çətin şəraitdə necə davranır? Orada Yahudi qəbilələri var ki, Peyğəmbərlə arası yoxdur. Altdan altdan müxtəlif planlar cızırlar. Düşmənlə necə davranır? Dostla necə davranır? 12 nəfər deyir, 12 qəbiliyə 12 rəhbər təyin edilməli, dərslərdə demişəm. Mən sizə təyin edim, ya siz özünüz, dedilər siz. Cəbrail nazil oldu, adları gətirir. Nə üçün? Burada Allah kömək eləyir. Çünki bunların bəşərin düyünü yadızdadır, əsas düyün. Kimisə başımın üstünə qoyurlar, orada Allah kömək eləyir ki, desin ki, mən eləmədim, Allah verdi adları. Çünki hələ də o Mədinədirlər, ona hazır deyirlər. Adlar da kömək eləyir. İşini rəis təyin eləməklə başlayır. Və axırda da rəis təyin edib dünyasını dəyişir. Namazdan başlamır. İctimai fəaliyyətini rəis adam təyin eləməklə başlayır. Deməli, janrı bunun siyasətdirsə, sürət xətti də vilayətdir. Tarixin bütün ana xətti vilayətdir. Bəşəriyyətin ümumiyyətlə həyatın, keçən dərsdə də dedi, ümumiyyətlə insan həyatının ana xətti vilayətdir. Bu prizmadan biz proseslərə yanaşsaq, çox şeylər bizə aydın olar. Əvvəl gündən yadızladı dedi, özünü tanıttıran kimi Əl-Əleyhisselamı tanıttırır. Görürsən ki, sən demək, iki qəhrəmanı var bu dastanın. Həm öz vilayəti, həm özündən sonrakının. Və tarixi proseslərə belə baxın. Allah peyğəmbərlərin hamısından danışır, Fəttəqullah və ətiuni. Allahdan qorxun, mənə itaət edin. Allahdan qorxun, mənə itaət edin. Bəşəriyyətin tarixi vilayət tarixidir. Allah vəlilərinin vilayəti tarixidir. İnsan bunu məşq eləməlidir. Bacardığı qədər böyük tapmalıdır özünə. Böyüyə təslim olmağın yolunu öyrənməlidir. Böyüyə təslim olmağın yolunu. Budur əsas xətt. Qalan şeylər təfərrüatdır. Qalan şeylər haşiyədir. 12 nəfər rəhbər təyin eləyir. Özü gəlməmişdən öncə. Ondan sonra deyir ki, bütün Məkkəlilər hamısı hicrət eləməlidir Mədiniyə. Asan məsələ deyil bu. Çətinliklə başlayır. Elə bir sizə deyirlər ki, bugün hamınız Bakında, Azərbaycandan çıxıb gedirsiniz başqa ölkədə yaşamağa. Eviniz var, eşiniz var, ailəviz var. Kim gedəcək, kim getməyəcək. Birdən-birə bu vəliyə Allah bu qədər səlahiyyət verir ki, insanlar imtihan olunur. Hamı Məkkəni tərk edib gedəcək. Mən axırda çıxacam özü. Həmin gecədə Əl-Əleyhisselamı öz yerinə qoyur. Ailəsini çıxartmır. Niyə görə? Müşriklər şübhələnmir. Çünki bu əqəbə peymanı gizlim bağlanır. Yadızadısa dedim, müşriklər şübhələnir. Gəlirlər Həzrət Həmzə ilə Həzrət Əl-Əleyhisselam çıxır. Deyirlər, nə xəbər deyirlər heç nə. Onların qorxusundan yaxına gəlmirlər. Sonra bunu hiss edirlər ki, cəmaat elə bil gedir və əgər ailəsi tez çıxsaydı, biləcəkdilə Peyğəmbər getmək məqsədi. Ona görə ailə qalmalı idi. Peyğəmbər belə bir plan çəkir ki, ailə qalır, gecə ilə çıxır və yerində Əl-Əleyhisselam. Onlar da evə nəzarət edirlər, ayırt eləyə bilmirlər, bir kişi var evdə, amma bilmirlər kimdir. O da Əl-Əleyhisselamın ən həssas dönəmdə böyük bir xidməti.
gəlir Mədinədə gözləyir, Mədinənin yaxınlığındakı uşaqlarım, qızlarım və Əli gəlmincə Mədinəyə daxil olmaram. Gəlir ondan sonra daxil olur Mədinə şəhərinə. Mədinə şəhərinə daxil olur və hamı axışır Mədinəyə. Mədinədə bir qüdrət mərkəzi yaratmalıdır. Deyir, nə qədər dünyada iman gətirən var, hamısı Mədinədə yaşamalıdır. Qanun, birinci fərmanı budur. İkinci fərmanı budur ki, heç kəs Mədinədən kənara çıxa bilməz Peyğəmbərin həyatında. Ancaq icazə ilə çıxa bilər. Mədinətün Nəbi ondan sonra adlanır da, Yəsrib şəhəri idi. Yahudilər də bununla, yəni bu vəziyyətlə razı deyil. Mədinətün Nəbi hamı qəbul eləmir Peyğəmbərin. Ondan sonra Mədinəlilərə belə bir tövsiyə edir ki, mallarınızı bölün Məkkəlilərlə. Evlərini qoyurlar Məkkəlilərin ixtiyarında. Baxırsan, başdan ayağa bu tarix, bu düzən İsar əsasındadır. İsar nədir? Yəni, ehsanın o zirvəsidir. Hamı fədakarlıq edir. Hər şeylə fədakarlıq edir. İndi elə bizim özümüzü yenidir. Evimizə gəlsin, bir yad adam yaşasın. Çətin məsələlərdir, yəni, çox da asan deyil. Yəni, böyük fədakarlıqlara hazırlayır onları. Böyük fədakarlıqlara hazırlayır. Və gələn kimi sistem qurur. Məscidə getmir ki, mən gedirəm orada moizə eləməyə, əxlaq dərsi keçməyə, dua oxumağa. Siz gedin, həyatınızı yaşayın, gəlin mənim moizələrimə qulaq asın. Belə eləmir. Belə eləsəydi, heç kəsin onun işi yox idi. Deyərlə, get, səhərəcəm moizə elə orada özün üçün. Elə, biz də sənə kömək eləyək. Get. Bu, gələn kimi siyasi sistem yaradır. Dava bunun üçün olur. Yoxsa elə əxlaqi şəxsiyyətini onun əvvəl də tanıyırdılar o müşriklər. Dava nədən olur? O ki, gəlir sistem qurur. Sistemin də başında özü oturur. Dövlət qurur. İşi gücü namaza, əxlaqa dəvət etmək olmur. Namaza da dəvət edirsə, bunun vasitəsilə edir. Hər şey bu sistemin vasitəsilə eləyir. Təzə müsəlman olublar, nə qədər fədakarlıq edirlər, evlər üzü bölün, mülklər üzü bölün, vətənlər üzdən didərgin düşün. İndi nə oldu? Döyüş başlandı. Elə hələ təzə-təzədir. Döyüş başlandı və çoxu yoruldu artıq. Uhudda ona görə qoyub qaçdılar. İki nəfər Uhudda qalır Həzrət Əlinin yanında, bir Əl-Əl-Əsəlam, bir də adını mən yadımdan çıxartmışam. Kimin yadındadır? Bəl, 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 bəl. Orada da bir xanım dedi onu bayaq. O xanım elə mənə bir yerdə danışır O qalır və Əl-Əl-Əsəlam qalır. Yarısı şəhid olur, yarısı yaraldı, qalanlar da qaçır. Uhuddan sonra indi qayıdır Mədiniyə. Maraqlıdır da, hamı qoyub qaçıb indi gəlir, necə davranacaq? Necə? Heç kəsin üzünə vurmur. Hamısını bağışlayır. Demir ki, siz əhd bağlamışdınız, məni qoruyacaqdınız falan. Hamını bağışlayır. Pənah verir onlara. İndi bu qaçan, fərari olan cəmatla növbəti döyüş Allah deyir. Əhzab döyüşü gəlir qarşıdan. Bilirsiniz, qəribə bir şeydir. Dəyə çatdırmaq istəyir. Söhbət müharibədən getmir. Allah bizə bunu çatdırmaq istəyir ki, iman gətirdinmi bir toplum, bir dəstəyə, cəbhəyə daxil olursan. Ki, müqabilində cəbhə var. Duasında da var. Rəbbəna Afriq aleyna səbran və səbbit əqdamena və ənsurna ələl qovmül kafirin. Ey Rəbbimiz, bizim qədəmlərimiz, bizə səbir ver, qədəmlərimizi sabit elə və bizi kafir qövmə qalib elə. Yəni, bu tarix başdan ayağa qütbləşmədir, cəbhələşmədir. Orada müharibə şəklindədir, başqa zamanda mədəni mübarizədir, elmi mübarizədir, müxtəlif müstəvlərdə. Amma daxil olandan artıq girirlər o hadisələrin mərkəzinə, çətinlik, müharibə, əhzab döyüşü başlayır. Xəndəy döyüşü də deyirlər ona. Əhzab nədir? Hizib sözünün cəmidə hiziblər, dəstələr. Yəni, bütün dəstələr əl-ələ verirlər Peyğəmbərə müxalif olanların hamısı, birləşirlər Peyğəmbərə qarşı. Peyğəmbər iclas eləyir və necə döyüş aparmağı Salman təklif eləyir ki, gəl xəndəy qazaq. Bizdə belə idi müharibə. O, Quranın ayəsi var, şavir hum fil əmr, onlarla məsləhətləş. Yəni, sən Peyğəmbər də olsan, ətrafdakılar var, şəxsiyyət ver. Onlar özünü robot kimi hiss eləməsin. Məşvərət elə, fikirlərini öyrən, rəylərini öyrən, ortaq bir məxrəcə gəl. Və onun qərarına əsasən xəndəy qazdırırlar, Əmr ibn Əbdəvi keçir o xəndəyə gəlir. Gəlir, yenə də həssas dönəmdir. Meydan oxuyur. Burada bilirsiniz,
deyir ki, siz Allaha inanmısınız, müsəlmansınız, mən gəlin sizi cənnətə göndərim. Demişsiniz, cənnət gəlin. Hamı sakit oturur, bilirsiniz də, bunu da danışmıram. Üç dəfə Həzrət Əli qalxır, nəhayət ki, onu göndərir. Göndərir və ona qalib gəlir, la fətə illa Əli, la seyfə illa Zülfüqar. Orada Əlidən böyük Fatih və Zülfüqardan kəsərli qılınc yoxdur. Zərbət Əli yevməl xəndəq, əfzəl min ibadəti səqələyin. Əlinin bir zərbəsi insan və cinin ibadətindən üstündür. Peyğəmbər buyurur ki, bütöv iman, bütöv küfürlən üzrə diyanmışdır. Həll edici məqamdır, yenə əleyhissalam çıxır. Leylətül Məbid orada yatdı yerində. İndi də yenə də əleyhissalam çıxır. Burada bilirsiniz, psixoloji üstünlüyü əldə edir müsəlmanlar onların üzərində. Onlar orada zərbə vursaydılar, çətin olacaqdı. Onlarda sarsılma yaranır ki, ən böyük qəhrəmanları gəlir, əleyhissalam vaxtında, zamanında onu məğlub eləyir. Ondan sonra onlarda bir sarsılma yaranır, bir dənə fənn işlədir Peyğəmbər. Onlardan, o dəstələrdən bir neçəsini danışığa çağırır, gizli. Onlar gəlirlər danışığa, danışıq da heç alınmır. Amma cəsuslar ki, Əbu Süfyan rəhbər idi, cəsuslar göndərir, cəsuslara belə bir rəy yaradırlar ki, danışıq alındı, elə bil. Əbu Sufyanda bir fikir yanar ki, xəyanət elədilər onlar, öz adamlar. Belə bir qarışıq vəziyyət yaranır, bunların arasında parçalanma düşür. Sözün qısası, Peyğəmbər Üzaq qalib çıxır buradan və əhzab döyüşündən sonra çox qüdrətlənir Peyğəmbər, çox güclənir Peyğəmbər. Gələn dərslərimizdə biz Peyğəmbərin rəhbərliyi haqqında, vilayət haqqında danışacaq. Peyğəmbər necə rəftar edirdi dostla, düşmənlə? Siyasəti nədən ibarət idi? Bu necə siyasət idi ki, ətrafdakıların bəzisi ona sadəlöf deyirdilər, həm ona, həm Həzrət Əliyə sadəlöf deyirdilər. Yəni, bəzilər ona ədalətsiz deyirdilər, iyədil deyirdilər. Mən indi o dastanı danışacağım, ola bilər bizdə də şübhə yaransın ki, Peyğəmbər deyəsən, burada elə bil, əstağfurullah, ədalətə zid. Qəniməti qeyri-bərabər bölür məsələn bir məqamda. O, biri çıxır, deyir ki, sən ədalətli ol, hamıya bərabər verməlisən. Misal üçün deyirəm bu, yəni bu cəmiyyət yaranan gündən, tarix başlanan günlər və bəşər dünyaya gələndən gündən, xüsusən də İslam tarixi başlanan gündən insanlar vilayətlə imtihan olunur, rəhbərlə imtihan olunur, rəhbəri qəbul eləməklə imtihan olunur, rəhbərin addımlarını dərk eləməklə, rəhbəri həzm eləməklə imtihan olunur. Tarixin başlıca imtihanı budur, başlıca imtihanı budur. Bütün imtihanlar haşiyədir. Musanın da qövmü belə imtihan olundu. Bütün peyğəmbərlərin qövmü və İslam peyğəmbərinin qövmü də imtihanın əsas xətti vilayətdir. Hidayətin, islahın əsas xətti vilayətdir. Sistem, sistemin başında dayanan adam və biz öyrənməliyik ki, o necə idarə eləyirdi. Bəziləri tarixi namazla təfsir edir. Deyir, əvvəl 3 nəfərlə namaz qılırdı, sonra nə qədər adamla namaz qıldı, Mədinəyə gəldi, məscid dikdirdi. Onunla namaz dinin sütunudur, amma tarixin xətti deyil. İmam Baqir əleyhissalam buyurur ki, cəmaat bizi buraxdılar, namaza tərəf getdilər, oruza tərəf getdilər, həccə tərəf. Bütün pərakəndə olan hökmlərin və pərakəndə olan proseslərin hamısını bir sapa düzən vilayətdir. Tarix vilayət əsasında cərəyan eləyir və ən böyük imtihan budur və axır əz zamanda da ən böyük imtihan bu olacaq. İmam zamanın dönəmində insanlar nə ilə imtihan olunacaq? Möminlər namaz qılır, oruç tutur. Nə ilə möminlərdir ona qarşı çıxacaq? Möminlər ona qarşı çıxacaq. Nəyə görə? Onun idarəçiliyini həzm eləyə bilməyəcək, anlaya bilməyəcək, fəlsəfəsini başa düşməyəcək, atdığı addımları səhv başa düşəcək, etiraz edəcək. Odur ki, tarixi bu yönlən təhlil eləmək, yadınızda dedim, bizim bugünümüzə, gələcəyimizə çox lazımlı məsələdir. Biz Peyğəmbərin siyasətini tanısaq, İmam zamanın siyasətini də tanıyacaq. Və bir sual da indidən sizin beyninizdə yarana bilər ki, bu necə uğurlu siyasət idi ki, başını Peyğəmbər qoyan kimi onun dediyi qurduğunu alt üst elədilər. Necə siyasət idi? Mən bir cümlə ilə cavab versəm, deyə bilərəm ki, uğursuz saydığımız şey onun uğuru idi əslində, onun müvəffəqiyyəti idi əslində. O, başqaları kimi öz yolunu təmizləyə bilərdi, öz davamçısının maniyələrini aradan apara bilərdi, amma o, onun uğursuzluğu olacaqdı. Onun uğuru bir günə hesablanmamışdı. Onun uğuru indi 21-ci əsrdə özünü göstərir. Onun uğuru getdikcə özünü göstərəcək. Onun siyasətinin uğuru
uğursuz kimi görünən məsələlərdədir. Zahirən uğursuzluq kimi görünən məsələlərdədir ki, bu bəhslərin bir hissəsi sizə tanış da olsa, bəzi hissəsi. Mən indiyə qədər çox bu mövzulara toxunmuşam. Heç vaxt tarix qəlbində buna toxunmamışam. Yəni, bunu biləsiniz. Bu bizim üçün, mənim üçün də, sizin üçün də bir fürsətdir ki, tarixi addım-addım məhz bu. Bir var ki, məsələn, mən mövzədə onu danışaram, ayrı-ayrı misallar deyərəm, amma sırf tarixi prosesi bu cür təhlil eləmək mənə gəlir ki, bu mövzunun əhəmiyyətini neçə dəfə artırır və həm də praktikiləşdirir bizim üçün bu mövzunu. Yəni, vilayət düzdür, əxlaqi mövzu olmaqla yanaşı, həm də tarixi proseslərin də əsas təkam verən amili məhz vilayət amilidir. Çox sağ olun. Mənim dərsim, mövzum bu qədər.